Bölgelerde film nümayişleri layihəsi devam edir. Azərbaycan Kinematografçılar İttifaqı bu dəfə oktyabrın 21-dən 24-nə kimi Muğanda kino günlərinə başlayır. İmişli, Beyləqan, Saatlı, Sabirabad rayonlarının sakinleri de bir-birindən maraqlı ekran işlerine baxa biləcəklər. Filmlerin seçimində daha çox gənclərin zövqü və maraqları nəzərə alınıb. Bu dəfəki proqramımızda İlqar Nəzəflə yanaşı Emin Əfəndiyevin yeni debütü demək olar ki, tam metrajlı debütü 50 dəqiqədən artıqdır. Tənha adamın monologu, bir Qarabağ döyüşçüsünün hekayəsidir. Bundan başqa adı çəkdiyim İlqar Nəzəfin beynəlxalq festivallarda olmuş Suğra və oğulları tam metrajlı bədii filmi və bir neçə qısa metrajlı filmler olacaq ki, onların rejissorları arasında Amil Amal, Ata Nur Nəbiyeva, Tahir Əliyev və başqaları var. Proqramımız zəngindir. Bu sevindirici xəbər əsnasında bizi bir sual düşündürdü. Məlumdur ki, Azərbaycanda kinoteatrların sayı tələb olunandan azdır. Ümumiyyətlə, ölkə üzrə 70 kinozal var və böyük əksəriyyəti Bakıdadır. Bəs Muğan sakinləri bu filmlərə harda baxacaqlar? Heydər Əliyev mərkəzləri dadımıza satır, olanın gözəl tərtibat olunmuş zalları var. Mədəniyyət mərkəzləri bizim dadımıza satır və yerli icra orqanları həmişə bizə dəstək olur və onlar bizə uyğun olan zalları bizə təqdim edir. Təbii ki, İttifaq paytaxt tamaşaçılarını da unutmur. Oktyabrın 22-sindən Nizami Kino Mərkəzində də film nümayişləri başlayacaq. Kinoteatrda gənc rejissorlar Azər Quliyevin 2-ci planetin qırmızı rəngi, Daniel Quliyevin Uzaq, Teymur Qəmbərovun 2 gün, Novruz Hikmətin burada hələlik sakitlikli kısa metrajlı bədii filmleri gösteriləcək. Seanslara giriş sərbəstdir. Müsəlləmə Məzadə, Mirəziz Mirəlioğlu, Mədəniyyət Xəbərləri.